Bir gün İmam Əli gördü ki, bir qadın sutuluğunu çiyninə alıb yol gedir. Sutuluğunu qadından aldı və onu gediləcək yerə çatdırdı. Yol əsnasında qadının halını, vəziyyətini soruşdu. Qadın dedi, Əli İbn Əbu Talib ərimi bir yerə göndərdi. Ərim öldü və mənə bir neçə yetim qoyub getdi. Yanımda da heç bir şeyim yoxdur. Zərurət və ehtiyac məni cəmaata xidmətçilik etməyə vadar edib. İmam geri döndü. Gecəni olduqca narahat şəkildə keçirtdi. Sabahı açan kimi içi yeməklə dolu bir zəmbil götürdü. Yolda onu görənlərdən bəzisi deyirdi. Ver yükünü daşıyım. Lakin Həzrət deyirdi. Bəs qiyamət günü yükümü kim məndən alıb daşıyacaq? Qadının mənzilinə çatıb qapını döydü. Qadın soruşdu. Kimdir? Mən sənin tuluğunu daşıyan həmin bəndəyəm. Qapını aç. Yanımda uşaqlar üçün bəzi şeylər var. Qadın dedi. Allah səndən razı olsun və mənimlə Əli ibn Əbu Talib arasında özü hökm etsin. İmam içəri daxil olub dedi. Mən savab qazanmaq istəyirəm. Seç, xəmir yoğurub çörək bişirmək istəyirsən, yoxsa uşaqlarla məşğul olmaq? Qadın dedi. Mən çörək bişirməyi daha yaxşı bacaram və buna qüdrətim daha çox çatır. Sənin işin mən çörək bişirənə qədər uşaqlara baxmaq olsun. Qadın undan xəmir yoğurmağa başladı. İmam Əli isə ət götürüb bişirdi. O, ət və xurmadan bir loğma götürüb uşaqlara yedizdirirdi. Hər dəfə bunu etdiyi də deyirdi. Ay oğul, Əliyə halal et. Əgər sənin işində bir nöqsanı olmuşsa. Xəmir gəldikdə Əli təndiri qaladı. O, üzünü oraya yaxınlaşdırır ki, odun istiliyini duysun. Deyirdi, ey Əli, dad odu, bu yetimlərin və dul qadınların zərərinin cəzasıdır. Birdən bir qadın həmin mənzilə daxil oldu. O, imamı tanıdı. Onu görən kimi sürətlə ev sahibəsinin yanına gəlib dedi. Vay olsun sənə, bu ki müsəlmanların imamı və möminlərin əmiri Əli ibn Əbu Talibdir. Ev sahibəsi hürkümüş və çaşqın halda imamın yanına gedib dedi. Ey möminlərin əmiri, səndən utanıb xəcalət çəkdim. Məni əff et. İmam dedi, xeyr, əksinə, ey Allah bəndəsi, sənin və yetimlərinin işində baş verən təqsirə görə mən səndən həya edir və utanıram.